Gece quşu oxurdu. Adaqlı qız bəy corabın toxurdu. Hər kəs çalın bir bacadan soxurdu. Ay, nə gözəldi qaydadı şal sallama. Bəy şalına bayramlığın bağlama. Şal istədim, mən də evdə ağladım. Şal istədim, mən də evdə ağladım. Bir şal alıb tez belimə bağladım. Qulam gilə qaçdım salıb salladım. Qulam gilə qaçdım şalı salladım. Fatma xala mənə corab bağladı. Xan nənəmi yada salıb ağladı. Bismillahirrahmanirrahim. Gözəllikləri yaradan və gözəllikləri sevən Allahın adıyla. Salam, əziz və hörmətli tamaşaçılar, sevimli və istəkli dostlar, xoş gördük hamınızı. Əziz dostlar, 7-sinin süfrəsi ilə sizin xidmətinizə varıq. İnşallah ki, elə bugün də proqram boyu bizimlə qalacaqsınız və demək, şad əxbar rüya proqramımızı izləyəcəksiniz. Öncə mən Nöruz bayramını mübarək edirəm. İnşallah ki, neçə belə illər və yaxşı illər gələcəkdə olsun siz üçün. İnşallah bu yeni iliniz bərəkətli, sağlamlıqla dolu il olsun, əziz dostlar. Amma bilirsiniz ki, bizim burada hər gecə bir qonağımız vardı. Bizim əziz əməkdaşım Məsud bəy də vardı. İnşallah gələcək vaxtında. Bizim bugünkü qonağımız cənab Muslihidir. Salam deyirəm. Hoş gördük. Hoşunuz olsun. Hər gecə xeyir olsun inşallah. Təşəkkür edirəm. Bismillahirrahmanirrahim. Elhamdülillahi rəbbil aləmin və sallallahu əleyhi Muhammedin və aləhi təyyibin əd-dahirin. Əgər icazə verirsiniz, mən bundan əvvəlki sözlərimizi başlayayım. Tamaşaçılarımızdan icazə alım. Əməkdaşlar icazə buyurubdu. Mən gəlmişəm, burada əyləşmişəm. Mən əziz tamaşaçılarımızdan istəyirəm icazə alım. Mənə izn verirsiniz bu gecə sizə bir qonaq kimi qulluq eləyəm. Əgər izni buyurursunuz, ürək hissilərinizi, o müsbət enerjini bizə göndərin. Yəni, o cəm ki, orada əyləşmişsiniz, bugünlərim Novruzun 9-cu günüdür, baharın 9-cu günüdür, çox gözəl günlərdir. Əgər icazə buyurursunuz, bir qonaq kimi sizin o səmimi və səfalı ailəzə biz daxil olaq, mən sizdən xahiş edirəm. Əgər qarşılarımızda bir düyüm vardır, onu açaq, dodaqlarımızda bir təbəssüm, güləş oturtduraq və inşallah bu müsbət enerji ilə bu gecə və bu günlər sizin xidmətinizdə olaq inşallah. Və minnətdaram ki, bu izni bizə verirsiniz. Xanım Pəhləvanlı, sizin və əzizlərimizin xidmətini demiş olaraq. İzah versin, bir fasilə ilə eləyək. Fasilədən sonra inşallah keçər söhbətlərimizə. Xidmətinizə inşallah. Əziz və hörmətli tamaşaçılar, gedək fasilə. Fasilədən qayıdandan sonra Hacıağa ilə söhbətləşəcəyik. Buyurun.
Bəli, əziz və hörmətli tamaşaçılar, bayram adında bir cür şirinlik var. Demək, bu bayram kələməsini işitən kimi adamın canını, ruhunu istər-istəməz bu şirinlik yürüyür və özü-özünə o şad əhval-ruhiyyədə olur. Bayram günlərinin o çox yaxşı dəvlərindən də biri budur ki, gedib qonşuları, qohum, ağrabanı görüşüb, onları görüb və ürəyini, çörəyini onlarla paylaşaq. İnşallah ki, elə siz də bu neçə gündə qohum ağrabaya baş çəkibsiz, bayram görüşünə gedibsiz, xüsusilə böyüklərin yanına gedibsiz, bayramını alıbsız. Çox gözəl dəbdir, çox gözəl adət, ənənədir. Bilirəm ki, keçən günlər mənim əməkdaşlarım da hərəsi bir cür bayramla əlaqədar, Növrüz bayramla əlaqədar söhbətləşmələr. Amma elə mən də istərdim ki, öz ürək sözümü sizinlə paylaşam və deyəm ki, doğrudan da o bayram günləri, xüsusilə Növrüz bayramında o küsülləri barışdırmaq, o, çox gözəl adətlərdəndir. Acaq, elə istərdim ki, bu xüsusda biraz söhbətləşək. Çünki mənim çox xoş xatirələrim vardır bu küsürləri barışdırmaqla. Çünki bilirsiniz ki, hər famildə, hər ailədə olur ki, bəzən iki insan arasında bir söhbət gəlirlər, küsürlər. Amma bu bayram çox bir yaxşı gündür ki, bu küsürləri barışdıraq. Və o şəxs ki, bu arada gəlir bu küsürləri barışdıraq, fikirləm ki, çox savab aparır. Çünki çox böyük iş görür. Lütfən elə bu xüsusda biraz söhbətləşək. Gözlərim üstə. Əzizlərim, bizim ildə iki dənə baharımız vardır. Biri təbiətin baharıdır. Bəli. Adam xoşuna gəlir. Yəni, təbiət yeniləşir, tazanaşır. Bir başqa demaqla Allah təbarik və teala gəlir yeryüzünə bu təbiət vasitəsilə bizlərlə danışır. Hər şey yeşilləşir, tazalaşır. Bunun mənası budur ki, biz də gələk tazalaşaq. Rəftarımız, fikrimiz, davranışımız gərək bu təbiət kimi, bu gözəl ağaçlar kimi gözəlləşə, əvəzləşə, dəyişələ. Biri də oruçluqdadır ki, bəndəlik baharıdır. Hərəsinin bir dənə baharının dadı və duzu vardır. Bu təbiət baharında bizim bəzi tarixi, bastani, qədim sünnəti ənənələrimiz vardır. Bəli. Ki, biri getmə gəlmədir, görüşdür. Ki, biz buna deyərik Sileyi Ərham. Xanım Pulməndəs, mən sizdən və həbələ əziz tamaşaçılardan xahiş edirəm. Bu rivayət ki, İmam Sadıqdan ərz edəcəm, ürək qulaq ilə dinləsində bu rivayətə. Peyğəmbərimiz buyurur ki, Ələ oxbirəkum bə əfzəl minə səlatı və siyam və sədəqə. Deyir ki, mən sizə bir şey deyim ki, namazdan üstündür. Namaz bizim dinimizin o dirəyidir, sütunudur. Deyir, bir şey deyim ki, oruç tutmaqdan da üstündür. Bir şey deyim belə də ki, sədəqə vermədən də üstündür. Yəni, yoxsullara, fəqirlərə yardım etmədən, kümək etmədən də ki, bunlar çoxlu dəyərli, bizim dinimizin dəyərləridir. Deyib, bir şey var ki, bunların hamısından üstündür. Buyurur ki, əslah-ı zatil bəynə, iki nəfərin arasını barışdırma. Ya mən özüm barışam, məsələn, mən birinə qohumumuza küsmüşəm. Qərdəşimlə, bacımlə, hər kəsimlə, bacanağımlə, qeynata, qeynana, əməkdaş, dost, qonşu, kimlə küsmüşəm. Deyir ki, əgər səndə bu hünər vardı, bir addım götürəsən, gedəsən, bağışlayasən, yəni onunla əlaqəvi yeniləşdirəsən, əlaqəvi qurasan. Yəni, iki nəfər bürüsən küsülübdür qonşuda ya qohumda, gedib bunları barışdırasan. Deyir bunun, Peyğəmbər buyurur, bunun səvabı, bunun dəyəri, o namaz ki, biz onu hər gün qılırıq, ya oruç ki, ildə onu tuturuq, ya o sədəqə ki, veririk, ondan üstündür. Niyə? Niyəsin Peyğəmbər buyurur? Buyurur ki, bizim var-yoxumuz o ki, özümüzlə aparacaq əbədi, daimi dünyaya dinimizdir. Buyurur, fəsad-ı zatil bəyni. İki nəfərin arasını pozmaq, iki nəfərin arasını vırmaq, küstürmaq, düşmənlik yaratmaq, bu buyurur hiyəl xaliqə. Elə bir dini, dinə lizbə salısan. Başı ki, təhtən vurarlar həccidə, ona deyərlər həlq. Yəni, əslən tüh qalmaz.
Büyürük iki nəfərin arasını sən pozasan, onları səbəb olasan ki, onları küsələ, elə bil ki, sən dinivə lezivə salmışsan və dinivi təhdən qaşmışsan və dinivi aradan aparmışsan. Mənim düşüncəm budur ki, o ki özünü sevir, özünə hürmət qayıldır, özünə bir şəxsiyyət qayıldır. Birinci, özgəsi ilə küsürlük almaz. Baxın bura, biz sabahlarım hanım pümənsi, indi bu süfədir də. Bəli. Salmışıq, gözəl. Çox gözəl süfədir. Bunların hərəsinin bir mesajı vardı. Bəli. Hərəsinin bir sözü vardı. Sabahlarım biz əməllərimizin süfəsinin başında yarışacağıq. Və küsürlü qalma o süfriyə yaraşmayan bir şeydir. İnşallah Allah bizə bu tövfiqi versin, bu hünəri versin ki, həm özgə ilə barışaq, deməyək, yox, mən barışmaram, məndən o qaldı qiyamətə yox. İkinci, özgələri bir-birindən barışdıraq. Bunun dəyəri Allah dərqahında nə mənədir? Elə xoda Allah, Allahın özü kəndisi bunu bilər. İnşallah ki, əzizlərim, bu gözəl işə müvəffəqlə və malik işlər inşallah. İnşallah. Doğrudan da biz dua eləyirik, böyük dualarımızı bildik ki, bu il bərəkətli olsun. İnşallah. Məncə, təkcə o süfrə deyil ki, bərəkətli olsun. O mehribançılıq, o məhəbbət. O insan sevərlik xüsusiyyətlər də gələk bərəkət yolunuz. Çalışaq. Salam aleyküm. Kefə. Bayramınız mübarək. Sizin də bayramınız mübarək. Xoş gördük. Məsud bəy. Necəsiz? Sağ olun. Yaxşı dəyərəm. Necə? Baba bayram əhvalında bu şad günlərdə. Canab Məsud, siz gələk xoş əhval ruhiyyə olasınız. Bu nə işdir? Bu nə qaş qabaqdır? Verilişə də istəmirdim gələm. Ey baba. Hələ burada duracam, içəri də gəlmirəm. Siz olmasın ki, bu verilişin siz dadısız fikri ilə mənim. Ağzələm, o cürdə də. Hər gecə mən əziz tamaşaçılara salam deyim mən hələ. Yüzdür ki, Öysələm utamaq olaraq. Salam vacibdir. Salam vacibdir, gələ salam deyəm. Axşamınız xeyr olsun. Məni tanıyırlar, hər gecə gələrəm burada deyərəm, gülərəm. Amma bu gecə səhə asla Öysələm yox. Deyə görə, səbəbi nədir Məsud bəy bunu? Olub, tamaşaçılar bilirlər. Mən 9 gecədir gələrəm burada, hər gecə qonaq gəlir. Bəli. Hər gecə qonağımız var. Prodüsiyorumuz da... Özünüz bilirsiniz ki, o sahibxananın yaxşı adətlərindən biridir ki, qonağa hörmət etsin, onlara xoş yüz göstərsin. Biz də sizə... Çox bağışlayın, siz də qonaqsınız bu gecə, ikiz də qonaqsınız. Həm siz, həm siz, həm sabah yoxsunuz da, siz belə bu gecə gələcəksiniz sabah. Siz də qonaqsınız, siz sahibxanasınız. 9 gecədir, elə tamaşıçılarda deyərdim, mən elə deyərdim, mən ev yiyəsi, amma bu gecə istəmirəm ev yiyəsi olam, nə olar, siz ev yiyəsi olun. Olmaz ki. Mən heç qonaqdır, nə elə burada oturaram. Siz qaydanı pozursunuz. Axınımı səbəb edəmək. Nə pul verirlər, nə heç zat. 9 gecədir burada mən nə meyvə, indi qonaq gəlir, meyvə yoxdur mən qoyamam. Şirini ki vardır, şiriniyyatdan ye. Şiriniyyatda alıblar. Bəli, şiriniyyatda burada vardır, qoyublar. Axı, biz sizin o yoxdurlarla bəşliyin, buyurun. Biz bunların o meyvəsinə, şirinisinə qonaq dəyirik ki, biz sizin o xoş üzüzə qonaq gəlmiş Hər kəs bir şəxsin evinə gedir, görüşə, qonaq gedir, birini güləş yüzünə gedir, yeməyə getmir ki, yemək hər evdə vardır, azdan çoxdan tapılar. Amma o gülər üzlüyü, o məhəbbət. Siz mənə haq vermişsiniz, mən 9 gecə burada qonaqlar gəlir, elə xidmət edirik. Xanım, bunu mən düzün sözləyib, mən bunu... Olmaya bayramlıq istəyirsən Hacıqadan, Məsud bəy. Nə? Verirəm, gəl bura. Üzüm gəlmir, ha? Gəl bura. Bayramlıq istəyirsən. Gəl bura, bismillah. Salam aleyküm, bəhbə, acaba, bayramımız mübarək olsun. Ağa, bəhbə. Nə gözəl, maşaçıları gördük. Yeni pulları qoymuram dibimə. Bəhbə. Hara geçsəm, xüsusilə o yeni yetimlərə. Sizin həmdən bayramı salmazsa, daha da özünün bir aləmi var. Allah ağzına şirin əsəcək, gözlarımız əlhəmdülillah. Bərəkətli puldur və bizim pullarımız, demək ki, o kifimizi, mənim kifim Qərdəşim, bununla şad olacaqdır, mən var yoxmu verirəm buna, bayramlıq səhvdir. Bismillah, mən bu bayramlığı hamıya vermişəm, yəni familiyada, qonşuda, dostlarımıza amma, birini də bu ağaya verirəm, nə ola, bismillah, rəhman rəhim. İnşallah, rəhman, billərim şübhəsiz, mütləqa sənə bərəkətliyiz olacaqdır, inşallah, rəhman. İnşallah, inşallah, sağ olasın, bəh, doğrudan bunun bərəkəti olur, sağ olun. Allah bayramı mübarək eləsin. Siz çox məmnun, bəli, hər şey indi olar, bəli, indi adam gülər, nə olar ki? Pürməntisi baxıb, yəni,
Həl sağlığınızı, təşəkkür edirəm. Çox sağ olun. Çox gözəl adət, ənənələrdir. Məsud bəy bu. Çox gözəldir. Uşaqlara xüsusilə, əziz tamaşaçılar, bilirəm ki, sizdə də uşaqlar var deyək, hər evdə var. Siz yəni mən uşaq təkinəm, çox sevimli uşaq oldum. Siz də fikirəm ki, bu evi uşağı hesab olursunuz. Siz bu bayramın hər insanın daxilində bir uşaq vardır. Məndə də vardır, ağda da vardır. Sən indi zahirdə qocasan, o mühüm deyil, cəvan, sən gəncsən. Amma bunu istəyəm deyəm ki, acaba uşaqlar evdəki bayram olur. Hər nədən çox öncə bayram almaqla, bayramı almaq üçün sevinirlər, yəni gözləyirlər. Çox gözəl adət ənənədir, doğrudan da və böyüklər bunları hamısı riayət edirlər. Amma mən bunu istəmirdim, siz verdiniz, çox xoşalardım. Mən özüm atamdan, Allah çox eləsin, özür eləsin, əli də çox yüngüldür. Biz hər vədə gedərik o atamın yanına, anamın yanına, Quran arasından belə bir çıxar, deyər ki, bu bərəkətdir, verirəm sizə və mən özüm çox sevindirəm və uşaqlara amma biraz bizdən çox verirəm, çünki uşaqlar öz bilirsinizdə. Çox bayramlıq, çox sevirlər. Bu çox gözəl adət ənənədir. Bizim Məsud bəy də fikirləyirəm ki, bayramlıq almamışdır, deyəcək. O da belə qaşqabaqlı gəlmişdir. Ya üzü gəlmirdi ki, hacı araya deyək ki, mənə bayramlıq ver. Bunu saxlayayım sizə, ya orada qalsın. Yox, mən özüm saxlaya bilirəm. Sizin əllər zorunlu. Yelzak gələ burada açıq hava. Yox, baba, mən yivanı qoyaram bunun üstə. O islanar, xarab olar. Siz narahat olmayız, əslən narahat olmayız. Əziz və hörmət tamaşaçılar, siz bilirsiniz ki, hər gecə bizim Təbrizlərdə bir bağlantımız vardır. Orada cənab Ramin Bəyani Təbriz şəhərində, demək, orada istiyodumuz da vardır və bizim o oxunan müğənnilərlə danışır və onlardan istəyir ki, bizə demək o mahnılarla oxusun. Mən elə buradan salam deyirəm Ramin bəyə və xahiş edirəm ki, biz onun yolunu göstəririk, sözünü göstəririk və buyursunlar və o demək o xanəndələrin və müğənnilərin də mahnısını gözləyirik. Buyurun. Bismillahirrahmanirrahim. Salam. Hər vaxtınız xeyr olsun. Əzlərimiz yenə də bayramınız mübarək olsun. Arz edirəm ki, bu neçə gün əvvəli yaxşı xəbərlər eşidib, xoş anlar yaşamış olasınız və bu xoşluq il boyu sizinlə yol bir ola. Əzlərimiz bu gündə Təbrizin Günəş İstidiyosundan canlı şəkildə sizlərin qulluğunuzdayıq. Əziz əməkdaşlarım Tehran İstidiyosundan təşəkkür edirəm ki, bu imkanı yaratdılar ki, eləyə bilək sizlərlə bir olaq. Əzlərimiz bu günlərimə Təbriz İstidiyosunda əziz dostum, əziz sənətçimiz və əziz xanəndəmiz cənab İbrahim Saidin qulluğundayıq. İbrahim bəy, çox xoş gəlmişsən. Yeni ili mübarək olsun. Sağ olasınız. Mən də bu taza ili tamam bizi izləyən həmvətənlərə təbrik deyirəm və onların hamısına uzun ömür can sağlığı arz edirəm. Bu bəlnamiyə mən bu günləri iki dənə mahnı ilə gəlmişəm və tövbə gətirmişəm ki, xidmətinizdə olacaq. Sağ olasınız. Ümidim vardır ki, yəqin bunu bilirəm. Ümidim yox, yəqin bilirəm ki, gözəl mahnılardılar və sizlər üçün bir şad anlar yaşadacaqlar cənab Said. İbrahim bəy, mən sizi əziz bizi izləyənlərlə tək buraxıram. Dinləyirik sizin gözəl mahnınızı. Bizdən ayrılmayın.
canım. Gül çiçeğinleri gülüşlerinde kırmalı bilmeyen bir ahen canım. Ki solmayan bir bahçe vardır, bahçe vardır. Burada revamıdır gülmeden ömer. Yazık o şahse ki kara kabardır. Ne kadar yaraşır insana gülmek. Yazık o şahse ki kara kabardır. Ne kadar yaraşır insana gülmek. Yazık o şahse ki kara kabardır. Ne kadar yaraşır insana gülmek. Yazık o şahse ki kara kabardı. Ne kadar yaraşır sizlere gülmek. Bələzlərimiz yenə də Təbrizin Günəş İstidiyosundan canlı şəkildə sizin evlərinizə qonaq gəlmişik. Proqramın ilk hissəsində İbrahim bəyin ilk mahnısını dinlədik. Çox gözəldi, çox şad bir mahnı idi. Bizim bu bayram əhval ruhiyyəsində olan bir mahnı idi. Sağ olasınız, səs sizə sağ olun. Sağ olasınız, sağ olasınız. Həm vətənlərimizə təqdim elədi, məmnun. Sağ olasam, təşəkkürlər. İbrahim bəyin ikinci mahnısı atalara görədir. Buradan efir vasitəsilə Allahdan istəyirəm ki, tamam ataların kölgələrin bizim başımızdan azaltmasın. Atalarımızı bizə saxlasın, böyüklərimizi bizə saxlasın və dünyaların dəyişən ataları da qərini rəhməti qərar versin inşallah. İbrahim bəy, bu mahnıya görə bir izahatınız vardı yoxsa ifa edirsiniz? Ərz edirəm ki, bu ata mahnısı bayram günləridir. Bu oxunur və yad olunsun atalardan ki, hesab bizim çoxlu zəhmətlərimiz çəkiblər və hamı getsin ataların, anaların iadətinə və bu günü onlara təbrik desinlər. Bəli, bəli. Nə gözəl, nə gözəl, nə gözəl adətlərimiz vardı. Bu ölkəmizdə, dinimizdə Seliyə Ərham var, görüş vardı. Böyüklərimizin görüşünə getmək vardı, əllərindən öpmək vardı. İnşallah ki, böyüklərimizin gölgəsi başımızın üstündə olsun. Bu gözəl mahnını, ata mahnısını təqdim edirik tamam atalarımıza. Bizdən ayrılmayın. Sene ta yatar gözlerim.
yaşlıdır yüreğim dolu. Kafirden ayırdı bu ömür yolu. Dolandı boynuma hasretin kolu. Bu yüreğim sana kurban hayata. Gözlerim yaşlıdır yüreğim dolu. Kafirden ayırdı bu ömür yolu. Dolandı boynuma hasretin kolu. Bu yüreğim sana kurban hayata. Sağ ol İbrahim Bey, sağ ol, sağ ol ki bu mahnını seçtin, bizim için ifa elədin. Gözəl bir mahniydi. Sağ olasınız, sağ ol. Mən də həmvətənlərimə təqdim elədim ki, hətmən ata-analarını yaddan çıxartmasınlar bu bayram günlərində. Sağ olasan. Ata və ana bir nemətdilər ki, çalışaq varlıqları zaman, olduqları zaman qədrlərin bülaq. Əldən verəndən sonra, dünyaların dəyişəndən sonra fəqət yadları qalır. Hərçən ki, ata və ana yaddan çıxan deyir. Əzlərimiz, arz edirəm ki, siz də mən qədər ləzzət aparmış olasınız. Mən də öz növbəmdə sizdən icazə istəyirəm. Bu gözəl mahnını öz atamın ruhuna təqdim edəyəm. Gələn görüşəcən, sağ olun, sağ yaşayın. Bəli, Ramil bəy, yəni demək hər iki Raminə
öz təşəkkürümüzü bildiririk. Həm Ramin aparıcı, həm də Ramin müğənniyə. Doğrudan da çox gözəl mahnılar dinlədik. Elə biz də buradan bütün atalara ki, dünyasını itiriblər, onlara rəhmət eləsin deyirik. Xüsusilə Ramin bəyin atasına. Çox ləzzət apardınız mahnınızdan, təşəkkür edirəm. Amma əziz və hörmət tamaşaçılar, bilirsiniz ki, biz 7-sin süfrəsini hər gecə bir aparıcı aparır. Əminəm ki, siz bu ötən gecələrdə tamaşa edibsiniz bu proqrama, aparıcıları görürsünüz. Siz eləyə bilərsiniz, o istədiyiniz və sevdiyiniz aparıcını seçib ona səs verəsiniz. Demək, siz eləyə bilərsiniz WhatsApp ya Telegram yaxud SMS vasitəsilə telefon nömrəsini əməkdaşlarım ekranda sizə verəcəklər. Mən də deyim 930-433-28-03. Siz eləyə bilərsiniz bu telefon nömrəsinə SMS vurasınız. Öz istədiyiniz aparıcının adını aparasınız və səs verəsiniz. Sonra demək əməkdaşlarım sizin bu səslərinizi sayacaqlar və o birinci aparıcını seçib və elan edəcəklər. Amma ikinci yarış və müsabiqədə vardı. O da budur ki, siz bu günlər ki, Nevruz bayram günləridir, bayram günləridir. Çoxlarınız səfərə çıxıbsınız, çoxlarınız evdə qalıbsınız. 7-sin süfrəsinin kənarında foto şəkillər çəkibsiniz yaxud ailənizlə xoş xatirənizi və foto şəkillərinizi eləyə bilərsiniz, göndərəsiniz və demək sizin aranızda da püşk atacaqlar və sizin birinizi seçib də ona hədiyə verəcəklər. Əminəm ki, siz də ilə bu işləri görəcəksiniz. Çünki bizim bütün zəhmətləri, əməkdaşlarımız zəhmətləri, istədiyiniz sizi razı salmaqdır. Və mən də demək o prodüserinizlə həmfikrəm, fikrini bəyənirəm. Çünki hamıdan yaxşı siz tamaşaçılardır ki, qəzavət edirsiniz, seçirsiniz və demək bizim tamaşaçılarla o proqramımızı izləyirsiniz. Həm proqramımıza, həm aparıcımıza siz nəzər verirsiniz. İnşallah ki, elə bu nəzərinizi verəcəksiniz və demək bu yarış və müsabiqə də olacaq. Məsud bəy, sən çox şadsan, belə sevinirsən. Bayramlığı alırsan. Bayramdır, niyə şad olmayın? Xoş əhval-ruhiyyə oldu, xoş əhlak oldu. Bəli, olmaz. Biz bilsəydik ki, əvvəldən siz istəyiniz bu deyil, o birinci dəfə bu nə iş, bura gəlməmişdən, Hacıqadan istərdik ki, sizin bayramınızı versin. Əllərə almazsan, canı. Hər halda adam bir dənə şad olmağa əngizə istəyir, bir dənə bir şey gərək ola ki, adam şad edir. Bədər mahanası gərək ola ki, bu pul ki gəldi mənim cəbimə, inşallah sabah birisi gün. İlin başı, axırınacan bəlkə də, qonaqlarımı burada yola salacağım, bərəkət gəldi, bunun bərəkətdən dələ. Niyə narahat olub? Allah şükür, Allah şükür ki, Məsud bəyin halı xoşaldı. Nə qədər yaxşı olar ki, hamı belə bu sadəliyə xoş əhval-ruhiyyə tapsın Məsud bəy kimi. Çox yaxşıdır. Görürsünüz ki, bəzən razı salmaq olmur. Hər nə elərsən ki, hər nə elirsən, əlindən hər nə gəlir ki, bu adamı bir güldürəsən, bir təbəssüm bunun dodağında əyləşsin, olmur. Axı, niyə? Dünyanın ərzişi nədir? Bu qaşqabaqlıq nəyə yürədir? Faydası yoxdur. Faydası yoxdur doğrudan da. Gələk ki, bu dünyadan, bu anlarımızdan, bu ləhzələrdən ki, Allah Teala lütf eləyibdir, belə bir neymətlər bizə veribdir, öz salamatlığımıza, ailəmizin salamatlığına fikirləşək və həmişə şad olaq, ürəkdən şad olaq. Belə olmasa ki, çox çətin olar. Əzən yaşayışımız, hayatımız çox çətin keçər acaba, elə deyil. Məsud bəy, sən də razısın. Bəli, bəli, mütləq. Bərəkət elə gəldi. Yağış da yağır. Maşallah. Çox gözəldir doğrudan bu günlər. Hacaq, öz istəyəm, o faslar deyirlər ki, salineku əz bahar əşbəyəz. Yəni, o yaxşı ilin baharına baxsan, bilərsən ki, bu il necə keçəcək. Allaha şükürlər olsun ki, bu il bizim baharımız, növruzumuz yaxşı başlandı. Yəni, bahar gəlişi ilə özü ilə bərəkət gətirdi. Biz hər gecə siz şahidsiniz burada ki, yağıntılarımız olur. Yəni, gecə gündüz yağır, yağış yağır. O qədər də çox gözəl havadır. Bu qoxuları ki, bu göylərin, göyərtilərin, güllərin qoxuları çox atmaq ser yaradıbdır. İnşallah ki, sizə də bərəkətli olsun. Üzr istəyirəm acaba, buyurun, sizi eşidirəm. Mən sıxmaz izləyəm. Bizim əzizimiz atalar barəsində oxudular. Sabah yox bir gün analar günüdür. Bəli, bəli. Xanım Fatimə Zəhra Salamullah Əleyhin ad günüdür. Mən öncədən təbrik ərz edirəm. Mən əminəm,
tamaşaçılarımız da əmin olsun, bir illərim bir fərqli il olacaq biləmizə. Başlayışı xanım Fatmənin təvəllüdü iləndir. Bunun son günü də xanım Fatmənin ad günü iləndir. Yəni bir ildə iki dəfə olacaq xanım Fatmənin ad günü. O Kovsərə həstidir. Və şübhəsiz bərəkətli il olacaqdır dünya üzərində. İnşallah. İnşallah hamıya. Mən bir nöqtə istəyəm, əzizlərimi ərz edəyəm. Məsud bəy, mən səninlə xahişim, o yapraqların birini tut, əlövlə, qopatma. Əlövlə onu, nə cürdür, yumuşaqdır, cobuddur, lətifdir. Yəni, o Allahın ayətidir və möcüzəsidir. Onun lətafəti, bilirsən, nədəndir? Onun lətafəti, onun o təravəti, onun gözəlliyi, əgər meyvə ağacı olsa, onun meyvəsi hara qeydir? Qeydir onun kökünə. Onun kökü ki, yerdədir, yerdən qədalanır və buna təravət və can verir. Xanım bu mühəndis, Məsud bəy və hamı bütün tamaşaçılarımız, Allah təbarik və təala bizim yaşayışımızın bərəkətin, təravətin, dilxoşluğun, xoşbəxtliğin hamısını qoyubdur atamız və anamızın rizayətinə. Ata, ana kafir ola, namaz qılmayan ola, hər nə mənə odur olsun. Allah buyurubdur ki, ey bala, ey qız oğlan, sənin borcun budur ki, atava, anava hörmət eləyəsən. Həm ürəkdən onlara məhəbbət göstərəsən və həm rəftarında onları, rəftarınla onları razı salasan. Bir iş görməyəsən ki, onları inciyələ, ya ürəyi səndən bozulayasına. Yəni, bu da qanundur. Bu təbiətdə, bu ağaçların gözəlliyi onun kökündən asılıdır. O əlaqə ki, kökü ilə vardır. Bizim kökümüz atamız və anamızdır. Xüsusilə ana. Ki, öncədən mən analara təbrik edirəm. İnşallah ki, mübarək olsun. Əgər icazə buyursunuz, xanım, bu mühəndis, mən sabah bir gün yoxam. Elə indidən öz borcumu yerinə gətirim və onlar ki, hiss edirlər ki, mərifətləri vardır, hiss edirlər ki, düşünəcəkləri vardır. Bu mərifətin və bu düşünəcəklərin nişan versinlər həm özlərinə, həm dövbərdərinə olanlara, həm də hamdan üstün və önəmli Allahlarına və analarının əllərin tutsunlar, harada oturublar və əllərindən öpsünlər. Nə gözəl. Ki, cənnətin açarı ananın və atanın xüsusilə ananın əlindədir. O mübarək əlləri inşallah öpsünlər. İnşallah. Mən də elə buradan öpürəm anamın əlini və atamın əlini. Bilirəm ki, verilişə baxırlar. Gülə-gülə, niyə ki, yox. Bayramlığımı da almışam ana, ata. Elə buradan öpürəm. Allahdan razı olsun. Amma əziz və hörmətli tamaşaçılar, bizim Ərdəbil şəhərindən bir reportajımız vardır. İcra verirsiniz, gedək bu reportajı tamaşa edək. Sonra qayıdarıq söhbətlərimizə. Sağ olun. Bismillahirrahmanirrahim, əzizlər, salam. Bu vaxtınız xeyir olsun inşallah. Yeni ilin gəlib çatmasını hamıza təbrik deyirəm. Bir ayrı qonağımız olacaq günləri, cənab Rəhimi Celodar. Rəhim bəy Ərdəbildə yaşayış eləyirlər. 35 il, 40 ildir kəmirəməndilər və dünyanın gözəlliyin kəmirə vasitəsilə bizim evlərə, sizin evlərə televiziyada çəkillər gətirib görsədirlər. İstəyək günləri Rəhim bəylə tanış olaq və dünyanın gözəlliyin soruşaq ki, aya fəqət gözəllik vizorun dalındadır, ya yox, gözəllik ayrı zaman, ayrı yerlərdə də gəzib tapmaq olar. Bizlə olun, gözəl bir reportajda xidmət izləyik. Salamünaleyküm. Salamünaleyküm. Halınız yaxşıdır inşallah. Salamət olun, çox məmnun. Təzə ilin gəlib çatmasını sizə və ailənizə təbrik deyirik. Biz də yeni ilin, yaz fəslinin gəlib çatmasını tamam həmvətənlərə, sərtasəri İranda və xarici şəkvərdə təbrik edirik. Salamət olasan. Yenilənmək, təzələnmək,
Görürsən, qış yerin verir yaza, ağaçlar ayılır. Ancaq məncə bu cür deyim ki, insan düzdür, qış dəyişilməyi ilə, yazın gəlməyi ilə deyir ki, təzə bir ilə getdim. Ancaq eləyə bilər, həməşə yeni qala, həməşə təzə qala, ruhu cəla tapa. Necə eləmək olar, həməşə yeni qalaq, təzə qalaq, ürəyimiz saf olaq, sadiq olaq? Dər həqiqət demək olar ki, vəxti ürəyin Allahınandır, vəxti canımız Allahınkidir və ürəyimiz Allahınkidir. Dər həqiqət biz elə hər ruz, hər gün keçək, təzələnəyük, yeniləyük demək olar. Təzələnəyük və ruhumuz cəla tabi. Yəni, hər ləhsə ki, o, beqoli, bizim farsı şairlərimiz buyurlar ki, misim, zatlar deyirlər ki, bizim öz dərunimizdən, bizdə zombeş yoxdur. İçərimizdən dəbərişi yoxdur. Özümüzdən yoxdur, özümüzdən döyür. O, Allahdandır dər həqiqət, pərvərdqardandır ki, bizdə yenilənik, təzələnik və dər həqiqət bizim bəzi vücudumuzdə hər ruz bizdənə maad ittifak şey dər həqiqət demək olar. Bəzi, məsələn, beqoli məruf sillullarımız aradan gedirlər, bəzi sillulara caygozun olurlar. Bizim heç işrafımız yoxdur ona. Allahın işrafı var ona. Dər həqiqət biz hər ləhsə təzələnəyik. Və hər ləhsə bəzi köhnə şeylərimiz bədənimizdə aradan rədd olaya çıxır. Və biz həmişə məhsəri ilahidə dər həqiqət. Əsas zindəci, yəni əsas zindəci biz özümüz heç yox. Və o var, nə mənə var bizdə həyat mahavasından bizdə var görsənək, hamısı Allahınkidir. Səlamət olasınız. İndi Ərdəbildə olan adətlər, dəblər, ənənələr ki, bayramda, çərşənbədə olar. Görərsən, çərşənbə axşamı ot yandırarlar, onunla çərşənbə günü gedirlər, no üstünə. Biləncə bir adətlər ki, Ərdəbildə var, onu tamaşaçılara buyurasınız. Bizim bir bəzi şairlərimizdən, türk şairlərimizdən, məsələn, buyurlar ki, bahar fəsli açılanda çiçəklər, yaz örtəndə gözəl güllü ləçəklər, anam gül tək söyünərdi, gülərdi. Üz gözündən qəm tozunu silərdi. Biz məmuna toz töhmə, beqol məruf, emmizi təkan vermək zadında farsın dilində deyilər. Və xub, toz töhmə bizim türki ənənələrimizdəndir. Biz dər həqiqət onu müqəddəs sanıyıq, dər həqiqət tamamı, beqolu pəlidi, kəsafat, ondan nə müdünəm, toz torpaq nə qədər emmizdən, üzümüzdən, gözümüzdən, canımızdan var, cərəb istilək. Onları məmulən bahara bir yaz qalanda, dər həqiqət yazın xatirin ki, məsələn, beqoli istiqbal yaz eləyək, onun müqabilinə gedək ki, yaza özümüzü oxşadaq dər həqiqət. Dər həqiqət emimizin beqoli kəsafatların, pisliklərin zadın, toz torpağın zadı siləyik, yuvayıq. Təmiz libas şey yox, dər həqiqət özümüzü bahara oxşadıyıq. Çünki bahar ya yaz dər həqiqət ilin təzələnmiş günləridir. O bir günlərdir ki, gecə ilə gündüz ikisi bərabər olaylar, mutadil olaylar. Yəni, teydadı 12 saat gecədir, 12 saat gündüzdir. Və çün taadula yetişək təbiət orada, dər həqiqət biz onu müqəddəs sanıyıq və o gün təzələnəyik və bizim toz söhmə də bir dənə böyük ənənələrimizdəndir. Və hululi, dər həqiqət yazın hululi bizə şadiyavərdir və bir-birimizin görməyinə gedirik, görüşünə gedirik. İndi ürəyimizin tozunu necə silmək olar? Valla, ürək tozu, beqoli o, bizim Moğlana Cəlaləddin şairi Farsı Zaman şiirinin türk şiirləri də vardı. Bu ürək ki, seygəlik on, seygəlik on, seygəlik, yəni ürəyi sil, ürəyi təzələ, ürəyi uzadırə. Ürəyin ki, biraz çətindir. Çünki işraf dər, beqoli mərif adam gəlir içərisinə müsəllət ola. İçərisinə Allahla irtibat qata. Behtərin no silmək qəlbləri budur ki, ağa nə qədər kinə, nifrət, nə qədər paxıllıq, həsadət sənin ürəyində nisbət edib, şəxsi, əşxası, vardiyi onları ürəkdən siləsin. Çünki ürək fəqət bir dənə şey istəyir. O da Allah-u Teala'nın eşqidir, məhəbbətidir. Çox sağ olasan. Özün nədir? Özüz, Rəhim ağa, bizim böyücümüz. Öz ürəyin silə bilib, həyə yox. Bəli, mən çoxdan elə təlaş eləmişəm, nə xədə, insafən elə təlaş eləmişəm, həqiqətən təlaş eləmişəm ciddiyyətlə ki, hər kim mənə pislik eləyib, mən onu bağışlayam. Çox sağ olasın. Və bu, böyük iftixardır mənə. Çox sağ olasın. İnşallah ki, yeni il sizə və ailənizə uğurlu bir il olsun. Yaxçı bir il olsun, yaxçı soğuşdurasınız, yaxçı nailiyyətlərə yetişəsiniz. Əgər axır söz ünvanında tamaşaçılara bir söhbətiniz olsa, buyuruz. Dünya uşaqlarına, dünya millətlərinə və dünya
در حقیقت قومیتلرنه همسینا صلح arzulayıq. Cəngdən heç vağan heç nəticə olmaz. Cəngilər məsələn bəzən o ürəkləri paralayırlar, ürəkləri yayırırlar. Adamların aşınaların və qol əzizlərin bir-birindən alırlar və heç nəticəsi də vağan yoxdur dünyaya. Dünyaya barışıq arzulayıq. Yaşayasan, Allah sizə ömür versin. Salamət olasınız. Hamıya xoşbəxtlik arzulayıram. Bəli, Ərdəbil şəhərinə bu gözəl reportajına görə öz təşəkkürümüzü bildiririk. Nevruz əsrlərin şah baharıdır. Otlar göyərir, sular coşqunlaşır və təbiət canlaşır. Dildən dilə, könüldən könülə bayramınız mübarək olsun. Bir yerdə olsa, siz özünüz həyat yoldaşınızla heç davazat olmuyor, küsülü olmamışsınız. Heç kəsinlə küsülü olmamışsınız. Olmaz ki, azə Allah. Xüsusiyyətə keçibsiniz. Vahşi. Yox, azad edilər ki, küsülü olmaqsa, onu danışırdı. Dedim ki, özləri heç kəsinlə küsülü deyirlər. Yəni, olar, olmaz ki. Bacağa olar ki, küsülü olabilir. Həyat yoldaşıyla bir yerdə yaşayanda illər boyu, olmaz ki, dava olar. Əgər icazə büyürsünüz, mən Məsud bəyin sözünə cevab verim. Sözü yerə düşməsin, sualı məndən tutdur. Buyurun. Baxın, biz məsum deyirik. Eybisiz deyirik. Yalnız bir nəfər vardı, məsumdur, eybisizdir. O da İmam Zamandır, bir dənadır. Ondan sonra bizlərin hamımızın nüqsanımız vardı, eybimiz vardı, səhvimiz vardı və ilə maşallah. Lakin önəmli budur. Mən mümkündür xanımımla evdə məsələn sözüm ola. Yəni, olubdur da bəs. Olub. Olubdur bəs. Onun bir səliqəsi ola, mənim bir başqa cürə səliqim ola. Onun bir dediqi ola, mənim bir başqa dediqim ola. Mümkündür arada da mən hissənəm, ya o hissənəm. Lakin bunu mən elə Allahım şahiddir sizdə, mənim dostlarım, sizdən qabaq mənim Allahım eşidir burada. Bir növcə xəməsi ərz edəyəm ki, mən bir dəqiqə küsülü qalmaram. Doğrudur. Mümkündür xanımla sözləşəm mən. Mən deyəm belə, o deyə elə. Lakin bir dəqiqə çəkməz, ya iki dəqiqə qoymaram üstündən geçsin. Çünki bilirəm, iki dəqiqə, bir dəqiqə mən fasilə verəm, ora şeytan girər. Və şeytan bu fasilələrə çoxaldar. Nə eləyərsiniz? Xanım, filan şey nə mənədir? Xanım, çay etsən, ya o mənə deyə, ya mən ona deyərəm. Yəni, burada kim... Cavab verməsənəcə. Ha? Cavab verməz. O qədəm deyərəm ki... Elə xanımlar ki... Mənim borcum budur. Mən bir kişi kimin evin müdürü mənəm. Ailənin mürəbbisi tərbiyyət edən xanımıdır. Lakin o ailəni idarə edən kişidir. Mən o qədəm gərək bunu izləyəm ki, onun ürəyin ələ gətirəm mən. Bir mahnə ilə. Mən bilirəm ki, şeytan axtarır ki, ailələrdə sərinlik salsınlar, soyuqluq salsın. O, mənim həyat yoldaşımdandır ki, özündən də soruşa biləsiniz. İndi mənim... Amma çətindir ha bu dediyiniz, çox çətindir. Çətindir, bəli. Yəni, bax, nəfs, şeytan deyər, sən kişisən. Getmə qalağa. Sən özün bir izzətin var, bir ağalığın var, filanlığın var. Nə? Bunlar deyirir. Qoy, o çay gətirsin. Bizə hamıdan önəmli bizim dinimizdir, ahirətimizdir. Və indi ona çalışıq. 2000-ci nöqtəyə, mən bir nəfərlə dünyada, ömrümdə bir nəfərlə küsürü deyirəm. Bir nəfərlə küsürü. Olar bəyən? Olar, olubdur. Hala mümkündür. Ailədə biri ilə mənim irtibatım, onun səviyyəsi azdır. Yəni, qoymaram, küsürü qalmaram. Yəni, o siləyə dəhmi. Üzr istəyirəm, sizin söz arasında düzdür, siz qalmayıbsınız. Amma olub ki, bir iki adam arasında küsürü olubdur. İkisi birbirinə küsürü. Təəssüf vardır. O birisi, hey gedib, onun demək, minnətin çəkimi ziyarətdə, hey gedib danışsın onların, küsürü qalmasın. Amma o birisi cavab vermir. Yəni, hey küsürü qalır. Bu necə də olmadı? Mən icazə verin. Yəni, vardır ya, mən görmüşəm. Çox gözəl sual soruşun, xanım Pürməhəndiz. Mənim əzizlərim, tümaşəsələrdə kətəsinlər. İmam Sadıq Salamullah ilə o kimsə ki, göy ilə yeri düyünlü bir binə. O buyurur ki, məl'unun, məl'unun. Çox ağır sözdə ha. Yəni, məl'undur. Yəni, Allahın rəhmətindən uzaqdır. Allahın lə'ninə çatıbdır. Məl'unun, məl'unun, mən yəbduhu əxuhu bis sulh fələm yusalihu. Deyim, məl'un o insandır ki, qərdəşi, bacısı əl uzaldır, ondan barışsın. Lakin o qəbul eləmir.
onun əlin gerilir. Allah səndən razı olsun. Xanım Hürmühəndis və hava əzizlərin, diqqət edin. Biz sabahlarım cənnətdə, indi mən səndən küstüm, ha? Sənin niyə mən neyə? Misal əli, misal, misal. Ürəyimdə səndən bir nifrət, kin-küdürət yaratdım, ha? Sabahlarım cənnətdə, sən də Allahın bir mümin bəndəsi kimi, mən də mümin bəndəsi kimi gedəcək cənnətə. Bundan əvvəl ki, orada məni zorla səndən barışdırsınlar və nəzə'nə mafisuduruhim min qil. Sizin ürəyinizdəki kin-küdürət vardı, biz onları qazacaq, qopardacaq. O dətdi olar, o qazma, qopatma. Burada öz əlim ilə bu kin-küdürət yuğam aparam. Rahatsan işiyə. Bu yağışın mənası budur ki, istəyirsən təravətdə olasan, gerək ürəyivi yuğasan. O kin-küdürətdən pahliyəsən. Mən bağışlamayacağım, mənim ürəyim sındırıbdır, mənim filan eybdir. Biz istəyirik yaşayaq. Biz istəyirik həyat... Elə bu bayram adətlərini, bəli, gözəl adətlərindən biliyordur ki, doğrucan biz bayram gəlmişdən qabaq hər evdə, hər küçə bazarda başlayırıq ki, toz tövmək, təmizliyə. Amma yadımızda olsun ki, hər nədən öncə bizim o könüllərimizin tozunu tövmək. Çalışaq ki, könüllərimizin tozunu tökək bayram gəlməmişdən, Novruz gəlməmişdən və çalışaq ki, elə bunu hiss edək. Yəni, təkcə Novruz günlərinə aid olmasın. Novruzdan sonra, bayramdan sonra da elə belə qalaq. İnşallah, inşallah. Çünki dövrət ürəyimizdə qalmasın. Allah da kömək edir də buna. Bəli. Elə bu yağışla, bu fəslinin əvəz olmağına. Məhsud bəycəm, bəyəşlə, baxın bura. Mən bir dənə sizə söz deyim. Əgər dünya səadət istəyirsən, ahirət səadət istəyirsən, başardıqca qohum əqraba ilə münasibətin, əlaqən çox olsun. Çox olsun. Və biri ilə küsülü qalma. Allah, bu Allahın qanunudur. Yox, küsülü də amma az olur. İsə o az pulu və az pulu və Allah bərəkət versin. İkinci, bədənində sənin sağlamlıq olsun, sağlamlıq olsun. Küsülü virusu, bakterini, mikrobi ruhunda qoyma olsun. Yəni, şübhəsiz o küsülü kin-küdürətinin virusu, bakterisi insanın bədəninə də zərəri vardır, ziyanı vardır. Xəstələndirər, xəstələndirər, xəstələndirər. Məsud bəy, məncə bu küsülü olmaq, bu kin-küdürət araya gəlir. Bir şeyi bundan baş verir ki, insanlar bir-birilə fərqlidir. Biliyorsunuz, bu fərqlər, bu fikirlər ki, fərqlidir, bu adətlər ki, fərqlidir. Onlar şayətdə səbəb olur ki, bu küdürət qabağa gəlsin. Və fikirlər ki, bu fərqli olmaq çox gözəldir özü. Bu Allahın möcüzəsidir, bu nişanəsidir. Çünki fikirləsi ki, hamı bir-birini oxşasın, hamı bir cür fikirləsə. Olan bir şey deyil. Və təkrar yaxşı deyil. O fikirlər təkrardan uzaq gəzir. Onda yaxşıdır ki, o şey ki, o şəxs ki, demək məntiqlə danışır, fikirli məntiqdir, o bir şey qəbul etsin. Yəni, qalmasın ki, yox, mənim fikrim düzdür. O qururu, o nəfsi sındırsın və qəbul etsin. Mənə qeyd edə bilsin, xanım Pulməsiz, sizin sözlə davam bunu bax. Nə siz dediniz, nə mən dediğim. Məsud bəy, nə sən deyən, nə mən deyən. Yox da, mən deyən. Yox, nə sən deyən, arada mən durmuşam. Yox, əgər sən deyən, mən deyən olsa... Xeyr ol, umur olsa da. Əgər sən deyən, mən deyən olsa, ya xanım Pulməsiz deyən ola, ya mən deyən ola, bu olmaz. Nə sən deyən, nə mən deyən, Allah deyən. Aha, o ki, olsa bəhər. Görək, o nə məniyə razıdır, o nə məniyə razıdır. Mən öz davranışım budur, bunu da dindən öyrəşmişəm. Mən sənin bir Novruz görüşmə gələcəm. Mənim görüşmə cavab verdin. Vermədin, genəli neyəcəm? Nə olar? Yine gələcəm. E? Bəli. Əgər o bir sil... Mən cavab verməyəm ki, gəlməyəsən də, şüriniyyat almayam, meyvə almayam da. O sənin problemindir. Mən özümü sevirəm. Yenə gələm. 10 ildə ola, 20 ildə ola gələrəm. Niyə? Çünki mən özümü və öz dinimi hər zatdan üstün müdürəm. Əgər mən də sənə davranış edəyəm, onda sənlə mənim fərqim demə nədir? Sizin də pullarınız qalır cebinizdə də fərsləməsiniz. İstəyəm mənim ailəmə... Meyvəzat istəməz alasınız. İstəyəm mənim ailəmə xeyr bərəkət gələ və şər mənim ailəmdən çıxa, onun yolu qonaq gəlmə getməlidir. Qonaq özü ilə bərəkət gətirir. Qonaqsız gəlib getmə. Bəli, buna deyir ki, gəlmə getmə, qonaqdır da. Axı, siz gəlsəz, mən gəlməsəm ki, onlar gəl, gəl. Gəl, get olmaz. Yox, siz gəlin xarşı yerində. Mən gəlmirəm. Gəlməsəm, siz deyirsiniz, elə gəl. Mən gələcəm. O, sən öz cibindən gedir də. Sən öz cibindən gedir. O qazancı əldən verirsən də.
Bəli. Yox, bəs məndə gələr, niyə gəlməyir? Olmasın ki, sən vəqə şirniyyat alasan, meyvə alacağa gələrsiniz evinizdə yiyə. Bəli, ocaq olmaz ki. Sən vəqə şirniyyatdan yiyə, meyvədən yiyə, bayramlıq al. Verilişi təkin olar. Gələn bu gün zərər etmədin ki, bayramlığı aldın, qoydun cibinə. Bəli. Sizin bu il cibinizdə bərəkətli olacaq. Ucur qonaqlardan gəlsə, mən çox dəvət eləyərəm. Çoxlu gəlsinlər. Uzun ömür istəyirsən, bərəkətli ömür istəyirsən, sağlam bədən istəyirsən, gəldi yetdin olsun. Açıq süfrən olsun. Açıq ürəyin olsun. Süfrə açıqdır, içində isə yox. Onu Allah yetirər. Allah. Sən nə qədər belə olsan, elə sən pisixin də, ruhun da, evin də, bərəkətin də biz olar. Lakin əlin açıq olsa Allah təbarikə təala qonağın ruzusun özündən qabaq yetirər. Önəmli budur ki, bizim ürəklərimiz də, əllərimiz üçün açıq olsun. Nə qədər açıq olsa adam özü o qədər rahatlıq hiss elər. 2 dəqiqə qalır qurtarsın proqramımız. Mən ki nə tez qurtardı. Heyfdir, mənlə tələfonlaşmaq istəyirəm. Danışam, istəyirəm, doğrudan ürəyim çox darıxmışdı. Bunu Məsud bəy, doğrudan ürəkdən deyəm. Tamaşaçıları görməyə çox ürəyim darıxmışdı və çox gözəl gündə, şükürlər olsun ki, Allah Taalaya ki, çox gözəl gündə gəldim sizin görüşünüzə və bu görüşdən daha mən şadam. Qonağımızın səfasıdır. Lütfüzlər, xaşır. Mən əgər icazə verirsiniz, bir dəqiqə qalır. Buyurun. Məsud bəy, ərəbcə sağ ələ nə deyirlər? Yəmin. Bəli. Yəmin yümrüdən gəlir, meymənətdən gəlir, mübarəklikdən gəlir, bərəkətdən gəlir. Sağ ələ nə deyirlər? Yəsar. Yəsar yüsrüdən gəlir, rahatlıqdan gəlir, asanlıqdan gəlir. İnnə məhəl osul yosra. O da ki, bunu istifadə eləmirik, az istifadə eləmirik. Bu bərəkətdir, bu rahatlıqdır. Mənə qeycədə büyürsən, bizim proqramımız istəyəm, son dəqiqələridir, bəli. Mən tamaşaçılardan istəyəm, nə qədəm Allahın nemətlərin öz yaşayışlarında görürlər, yəni hiss edirlər ki, Allah təbarikə təala öz nemətin, bədənlə, sağlığında, ailələr, səmimidir, öz təşəkkürləri birinci dili ilə desinlər, desinlər, əlhəmdülillah, ikincisi, bədəninin dili ilə nişan versinlər, yəni bərəkəti rahatlığa zərb eləsinlər. Təşəkkür edirəm hocam, sağ olun. Çox gözəl. Bayramdır. Bu da bədən təşəkkürü. Söhbətlərinizə görə, bu təşkilatınızın da görə minnətdarım. Məsud bəy səndən də elə. Sizə deyəsiniz. Amma əziz və hörmətli tamaşaçılar, buna görə ki, bizə tamaşa etdiniz. Sizdən təşəkkürümüz bildirir. İnşallah gələn görüşərək hamımızı qarşıdan tutar. Amanına saxlayıram. Sağ olun. Allah amanında. Allah amanında. Allah amanında.